Salam, mən Xəyalə Babayeva. Bugünkü dərsimiz 8-ci sinif, Unit 8, Lesson 3. Dərsin mövzusu Live on a boat or a plane. Qayıqda yoxsa təyyarədə yaşamaq. Birinci tapşırıq şifahi tapşırıqdır. İkinci tapşırığımızda yeni sözlərimiz var. Bunları mən dedikcə siz dəftərinizdə qeyd edirsiniz. A terraced house, eyvanlı ev, a balcony, eyvan, detached house, ayrı ev, in the country, ölkədə, cottage, garage, semi-detached house, bir divarla birləşdirilmiş ev, ensuite bathroom, yataq otağına çıxışı olan hamam, a basement, zirzəmi, a two-story house, iki mərtəbəli bina, study, bunu iş otağı kimi də qeyd etmək olar, tədqiqat kimi də. In the suburbs, şəhər kənarında, a cellar, deməli zirzəmi. Zirzəmi dedikdə burada torpağın üzərində birbaşa tikilmiş bir otaq nəzərdə tutulur. Və sizin bu yeni sözlərinizin artıq mənasını bildikdən sonra onların verilmiş cədvəldə hansı boşluğa yerləşdirməli olduğunu müəyyənləşdirirsiniz. Birincidə evin növü, yerləşməsi, digərisində isə evin hissələri yerləşdirilməlidir. Daha sonra aşağıda elan verilib. Elanın çox xırda hissələrini mən sizə deməyəcəm, lakin bir neçə hissəsini sizə vurgulayacağım. A luxury modern two-bedroom flat. Müasir iki yataq otaqlı mənzil, dəbdəbəli mənzil. Sonra a balcony overlooking the river, deməli çay mənzərəli eyvanı, yəni evi reklam edərkən, elan verərkən bu ən yaxşı xüsusiyyətlərini göstərirlər. Sonra o birində, ikincidə three bedroom terraced house in a quiet street, sakit bir küçədə. 3 otaq, 3 yataq otağına malik eyvanlı evlər, eyvanlı ev. Two ensuite bathrooms, 2 yataq otağına çıxışı olan hamam, new kitchen, wooden floor, taxta döşəmə və s. Daha sonra gəlir spacious 4 bedroom detached house, geniş, deməli bir divanla birləşdirilmiş, daha doğrusu ayrı, geniş 4 otaqlı ayrı ev, large kitchen, dining room, geniş mətbəxi, yemək otağı, two bathrooms, 2 hamamı, a large front and backyard, ön və arxa həyəti geniş və rent də buradakı bu sözümüz də icarəyə vermək mənasındadır. Bu bizim bu tapşırığa aid deməli qeyd edəcəyim qeydlərdir və bu elanlardan siz hansını daha çox bəyəndiniz və niyə bəyəndiniz, səbəbini göstərirsiniz. Bir şey də qeyd edim, bilənlər bilir, bilməyənlər üçün əlavə olsun. Why sözünü ilə başlayan üçün suallar verdikdə biz həmişə cavabda because ilə başlamalıyıq. Çünki cause. Sonra növbəti hissəyə keçirik. Burada verilibdir ki, verilən cümlələrin hansı düzgündür, hansı səhvdir və ya hansısa qeyd olunmayıbdır elanlara əsasən. Bu tapşırığı yazmağa qeyd edirsiniz uşaqlar. Bu tapşırığı yazmağa. Daha sonra 5-ci tapşırıqda sizdən nə istəyir? Özünüzün xəyalınızda arzuladığınız, canlandırdığınız ən gözəl ev necə olmalıdır? Onun pəncərəsi, otaqları, qapısı, mebeli, sizin arzuladığınız bir evin sanki maketini düzəldirsiniz sanki beyninizdə. O haqda yazırsınız. Kiçik bir mətin şəklində yaza bilərsiniz. Mətnin altında istəsəz onun şəklini də çəkə bilərsiniz bacardığınız şəkildə. Yəni sözlə ifadə etməyə çalışsanız daha yaxşı. Daha sonra bizə bir video təqdim olunubdur. Deməli james.edu.az saytında bu video var. Mən o videonu əldə etdim. Bunu mövzunun tam axırında verəcəm. Həmin videoya aid suallar isə buradadır. Cavablandıracaqsınız bunları.
videoya dönə-dönə bir neçə dəfə təkrar-təkrar baxmaq lazımdır. İçərisindəki sözlərin əksəriyyəti əslində bildiyiniz sözlərdir, lakin ola bilər ki, sürətli nitqdə sizə bu geç anlaşılan olsun. Onun üçün çox baxmaq lazımdır. Sonra maraqlı fakt verilibdir, interesting to know bölməsi. The world's slimmest house, Poland. Bu məlumatı burada oxuyaq. Dünyanın ən ensiz evi Hollandiya'da. The current house, inserted between two existing buildings, measures only from 92 to 152 cm in width. Demeli bu ev iki mövcud binanın arasında tikilmiştir. Enliği cəmi 42 santimetrin 152 santimetredir. Qədərdir. Sonra o digər skateboard house in the USA. Verilmiş bu evlərin əslində altta şəkillərdə göstərilib. Oxuduqca oradan da qeyd edə bilər, baxarsınız. Demək, skateboard house in the USA. Yabuşda olan skateboard evi. The skateboard house allows you to skate all the surfaces, both in and outdoors, and was planned to be built in Malibu. Bu ev həm içərdən, həm də çöldən elə dizayn olmuşdur ki, siz surfinglə məşğul ola bilərsiniz. Və bu bina Malibu'da tikilmişdir. The world's smallest 1 sq metres house Germany. Dünyanın ən balaca deməli evi Almanya'dadır. The portable do-it-yourself wooden structure measures only 1 square meter and it is the world's smallest house moving around Germany. Bu çox balaca bir evdir. Yalnızca 1 kvadratmetre özündə əhatə edir və Almanya'da tikilmişdir. Və gəzə bilir, hərəkət edə bilir, yəni hərəkətə gətirilə bilir. Quruluşca do it yourself, yəni özün edə bilərsən, deməli quruluşuna malikdir və taxtadan düzəldilir. Bu da buna aid şəkillər. Keçik növbəti hissədə mətnimizin tərcüməsinə. Mətnimizdə wherever we live, we all want to live in a house on the land safely. Biz harada yaşamağımızdan asılı olmayaraq, yaşadığımız yerdə təhlükəsiz yaşamaq istəyirik. So most homes are near roads because most of us use roads to get around. Bizim əksəriyyətimizin evləri yol kənarlarındadır. Çünki biz yollardan istifadə etdiyimiz üçün işimizi asanlaşdırmağa çalışırıq. But boats are more useful than cars in some places because some people have built their homes on water instead of land for thousands of years. Ancaq qayıqlar bəzi insanlar qayıqlar maşınlara nisbətən daha faydalıdır bəzi yerlərdə. Çünki insanlar öz evlərini torpaqda tikmək əvəzinə suda tikiblər min illər ərzində. Millions of people in Asia actually live on lakes, not just near lakes. Milyonlarla Asiyalı insan, Asiyalı gölün üzərində yaşayır, yaxınlığında da yox. The people go to shore only to trade goods and the kids to attend school. İnsanlar deyir sahilə ya ticaret məqsədi ilə çıxırlar və ya uşaqlar məktəbə getmək üçün çıxırlar. Their homes are huts on stilts. Onların evləri dirəklər üzərində olan komalardır, daxmalardır. They sometimes offer their houses to tourists. Onlar bəzən evlərini turistlərə təklif edirlər. Tourists pay a lot of money for the huts in the warmer months. But they cannot survive a couple of big waves or a strong breeze during the rest of the year. Onlar turistlər bu evlərə görə, bu daxmalara görə isti aylarda çoxlu pul verirlər, lakin belə evlərdə bir neçə dalğaya və yaxud da güclü küləklərə tab gətirmək il ərzində ilin digər fəsillərində tab gətirmək mümkün deyil. The several parts of Cambodia, people even live in floating huts.
Kamboçya'nın bir neçə hissəsində insanlar hətta üzən daxmalarda, komalarda, alaçıqlarda yaşayırlar. Heavy rainfall causes floods. Ağır, güclü yağışlar daşqınlara səbəb olur. They destroy thousands of conventional huts every year. Onlar ənənəvi olan deməli komaları, daxmaları hər il dağıdırlar. Minlərləsini dağıdırlar. But too much rainwater is never a problem for floating homes because they float just like a boat at Inley Lake in Burma. Ancaq üzən komalardan ötürü bu heç də bir böyük bir yağışın olması, çox miqdarda yağışın düşməsi heç də problem deyil. Çünki Burma'da Inle gölündə belə deməli komalar sadəcə bir qayıq kimi üzürlər. They even have floating gardens. Onların hətta üzən bağları da var. Floating gardens are useful because there is always plenty of water for the plants. Üzən bağlar çox faydalıdır, işe yararlıdır. Çünki onların suvarılması üçün, bitkilərin suvarılması üçün çoxlu su var. Living in water is not popular in Europe, but there are still thousands of canal narrow boats in the UK. Avropada deməli suda yaşamaq o çox da məşhur deyil, ancaq orada hələ də minlərlə dar kanal, dar qayıqlar vardır ki, kanallarda Birləşmiş Krallıqda kanallar yerləşir. A canal is a man-made waterway. Kanal insan tərəfindən düzəldilmiş su yoludur. Suez and Panama are famous example of canals. Suez və Panama boğazları buna bu kanallara məşhur nümunələridir. People have used narrow boats on the British Canal between a canal network since the 1915s both as a means of transport and as a home. İnsanlar bu dar qayıqlardan Britaniyada 1950-ci illərdən istifadə etməyə başlamışlar, həm nəqliyyat vasitəsi kimi, həm də ev kimi. They are only 2 metres wide and 15-20 metres long. Onlar yalnız 2 metr enində və 15-20 metr uzunluğunda olurlar. Some people live on narrow boats throughout the year. Bəzi insanlar il boyu bu qayıqlar, dar qayıqlarda yaşayırlar. Görürsünüz ki, burada mətnimizin içərisində qara hərflər verilmiş sözlər var. Bu sözləri biz artıq bilirik, keçdiyimiz sözlərdir. Və həmin sözlərə uyğun 9-cu tapşırıqda definitionlar verilib. Hansı definition, hansı sözə aiddir, onları seçib yazırsınız. Tapşırıq yazılı olmalıdır. İşləyirsiniz. Sonra oxuduğumuz mətin gördünüz ki, 2 abzasdan ibarətdir və hər abzasa uyğun bir başlıqlar var. Siz bu başlıqları artıq mənalarını bildiyinizə görə, tərcüməni bildiyinizə görə ora yerləşdirə bilərsiniz. Belə, tapşırığımız bundan ibarətdir. İndi isə keçək bizim bir neçə səhifə əvvəl qeyd etdiyimiz deməli videoya, tapşırıq 6-da qeyd olunan videoya. İndi həmin videonu da bura yerləşdirirəm. And this time we're on the water since the Miami Yacht Show is on this weekend. That's right. Tonight we are checking out the latest aquatic innovation from a local company called Arcup. Their design of what was formerly known as a houseboat is now so much more. As CBS4's Lisa Petrillo calls it, this is a movable mansion and it's environmentally friendly. Call it a house, a yacht, a houseboat. It's Arcup, a Miami-based company launching a one-of-a-kind livable yacht. On this day, we're docked outside an empty lot off Star Island. The houseboats I knew growing up didn't look anything like this. This is a mansion on water. Yeah, that's the next generation of floating homes or houseboats. So it's really like a waterfront villa, but underwater with the same attributes as a yacht. So it's mobile. You can move it. You can actually have the flexibility to go to different locations. Choose your view, choose your neighbors. This one-of-a-kind vessel can travel along any coastline. When docking, all it needs is about 20 to 25 feet of water. 4 hydraulic pilings are put down to be as stable as a home on land.
It's built to all hurricane codes. All windows are high impact. The entire boat is solar electric, so we have a roof that's completely covered with solar panels. So it's environmentally friendly. Completely sustainable and self-sustained. We also harvest the rainwater and purify it, so you have drinking water on board, and we are not impacting the environment. The propulsion is electric, so it's silent. There's no vibration, no gas, no emission. So let's get a look around. This first ARCUP home in the U.S. has 4,300 square feet inside and out with 4 bedrooms and 4.5 baths. This large outdoor patio has a retractable floor. All the rooms are furnished by the renowned Brazilian furniture company Artefacto, giving every room a relaxed yet elegant beachy vibe. This ARCUP home is priced with the furniture included. The kitchen is the best in European design with silestone countertops, oak floors, and German cabinetry. It's just mind-blowing because in a boat, right, a yacht, it's the galley. This is not really the galley. This is a spectacular... It's a fully equipped kitchen with a nice island and a beautiful view. We head upstairs to the master bedroom with beautiful soft tones and a private balcony that brings the outside in. I also happen to love there's a bathtub in the room. Yeah, that's a special touch here for design and so fun. The ARCUP conception is high-end design with a technological edge, delivering total luxury that literally takes you to beyond the horizon. The Miami Yacht Show is on through Monday, but as far as this ARCUP floating home, it's on here indefinitely and priced at $5.9 million. For more information, log on to our website at cbsmiami.com. I'm very comfortable. I'm Lisa Petrucci.